Azərbaycan şəxsiyyətinə salam. Medianın inkişafı agentliyinin yaradılması biz mətbuat işçiləri üçün çox vacib olan məqamlardan biridir. Mənim üçün vacib, şəxsən yəni mənim üçün vacib olan məqamlardan biri peşəkarlıqdır. Mütləq bizim mətbuata peşəkarlar lazımdır. Digər tərəfdən bəlli məsələdir ki, Media İnkişafı Agentliyi bir sıra məqamları qarşısına məqsəd qoyub və onlara çatmalıdır. Ümumiyyətlə, yeni müasir dövrdə yeni medianın inkişafı hansı xətt üzrə getməlidir? Bəlli məsələdir ki, yüksək texnologiyalar, saytlar, internet, media, bütün bunlar hamısı öz yerində. Amma nəzərə almaq lazım ki, klassik mediada var və onun da inkişafı mütləqdir. Mətbuat üzrə ekspert Alqış Musayev bugünlərim Real intervyunun qonağıdır və Alqış müəllimin çox böyük təcrübəsini nəzərə alıb bu istiqamətdə rahat söhbət edə bilərik. Alqış müəllim, hər vaxtınız xeyir. Təşəkkür edirəm dəvət üçün. Mənim üçün doğma və maraqlı bir mövzudur. Mən düşünürəm ki, bugün mətbuat haqqında danışırkən ölkədə gedən ümumi proseslərin fonunda mətbuatın inkişafına da qiymət vermək mümkündür və belə də olmalıdır. Buyurun, suallarınızı verə bilərsiniz. Olsun. Nəzərə alsaq ki, siz uzun illər qəzet sistemində, qəzet redaktoru işləmişsiniz. Eyni zamanda Milli Məclisin deputatı olmuşsunuz. İstər qanuni nöqtəyi nəzərdən, istərsə də ki, mən sırf peşəkar mətbuatçı nöqtəyi nəzərdən baxanda, düzdür, indi durub demək olmaz ki, nə cür qiymətləndirirsiniz, bu adi bir, standart bir variant olar. Amma hər halda, hal-hazırda siz uzun müddət qəzetçi olmuşsunuz və qəzet mətbuatı bizim müasir mətbuatın özülü bir növrəsidir. Bəli. Onsuz heç bir tərəfə getmək mümkün deyil. Amma rəqib deyim, ya rəqabət apara bilən bir qüvvə kimi deyim, məhz internet media ilə bağlı da məqamlar var ki, onlar hal-hazırda indiki qanunda öz əksini tapmayıb. Və sizə elə gəlmirmi ki, onların özünün qanunda əksini tapmaması internet mediada naşılığa da gətirir. Bilirsiniz necədir? Mən düşünürəm ki, bugün bizə nə lazımdır? Bir dövlət olaraq, bir ölkə olaraq. Bugün Azərbaycan yenilənir. Bir dövlət olaraq yenilənirik. Yenilənmək o deməkdir ki, cəmiyyət olaraq yenidən qurulur, iqtisadiyyat yenidən qurulur. Və bu perspektivi təmin eləmək üçün mən düşünürəm ki, bizə 3 faktor lazımdır. Mərkəz hakimiyyət, mərkəzləşdirilmiş hakimiyyət, güclü lider İlham Əliyevin timsalında bu şərt təmin olub. İqtisadiyyatın liberallaşmağı və onunla paralel azad media. Çünki azad medianın mövcudluğu birbaşa liberal iqtisadiyyata bağlıdır. Vəziyyət belədir. Əgər biz istəyirik ki, doğrudan da azad medianın mövcudluğunu təmin eləyək, onun inkişaf perspektivlərini müəyyən eləyək, azad medianı şərtləndirən nədir? Azad maliyyə mənbəyi olmalıdır. Hə. Azad maliyyə mənbəyində kim formalaşa bilər? Orta sahibkar təbəqə. İndi təsəvvür eləyin, o reklam bazarı necə formalaşa bilər? Təsəvvür eləyin, siz hər işimiz sahibkarıq. Bir-birimizə həm də rəqabət aparırıq, bir-birimizə nəzarət eləyirik. O nəzarəti biz özümüz apara bilməliyik. O nəzarəti mətbuat vasitəsilə həyata keçiririk ki, siz məndən tez və sürətindən varlanmayasınız, dövlətdən uğurlamayasınız. O cümlədən mən. Deməli, o nəzarəti kimi həyata keçirə bilər? Bu nəzarət mətbuat vasitəsilə olur. Ona görə də o orta sahibkar təbəqə maraqlı olur ki, mətbuatla anlaşsın, dil tapsın, ona reklam versin. Bu zaman mətbuat üçün azad maliyyə mənbəyi formalaşır. Onun üçün də liberal iqtisad, bu sadədə problemlər var. İqtisadiyyatın liberallaşması üçün vergi sistemində. İndi ola bilər bu populyar qərarlar deyil, amma gömrük sistemində, vergi sistemində çox böyük dəyişikliklər gedib son illər. Mətbuatla bağlı paralel olaraq, məsələn, mətbuatın inkişafını təmin eləmək üçün, o mətbuata əvvəlki inamı bərpa eləmək üçün, şərt bu bilirsiniz elə spesifik sahədir ki, bilmirsən harada başlayıb, harada qurtarsan. Əslində, mətbuat xarakter etibarı ilə hakimiyyətinin daban-dabana zid bir fəaliyyət sahəsidir. Çünki bir tərəfdə direktiv düşüncə dayanır, normativ düşüncə dayanır, idarəçilik düşüncəsi, bir tərəfdə yaradıcı düşüncə dayanır. Mən düşünürəm ki, əgər normativ düşüncə ilə yaradıcı düşüncənin əməkdaşlığını təşkil etmək çox mürəkkəb məsələdir. Ona nail olmaq üçün, əgər biz istəyiriksə ki, mətbuatla o direktiv düşüncə ilə yaradıcı düşüncənin vəhdətini təşkil eləyək, burada əsas şərt ondan ibarətdir ki, heç biri bir-birinin işinə qarışmamalıdır. Qarışmamalıdır. Mətbuatla hakimiyyət arasındakı münasibətləri tənzimləyən, yəni bir-birləri arasında elçilik eləyən kütləvi informasiya vasitələri haqqında qanun olmalıdır. Çox sevindirici haldır ki, yeni rəhbərliyin təqdimatında mən dünən də qulaq astım. O xüsusilə vurguladı ki, biz bir neçə blok var bizim qarşımızda fəaliyyət
sahəsi kimi dayanıb. Onlardan da biri KİV haqqında qanunu tənzimləməkdir. KİV münasibət, əslində KİV münasibət, mətbuata münasibət, İlqar bəy, həm də bilirsiniz, sözə münasibətdir. Dünyanın hər yerində enerji daşıyıcılarına bir nəzarət mexanizmi vardır. Söz də bəşər evladının ixtiyarında olan ən qədim özdə alternativsiz enerji mənbəyidir. O söz hansı siyasətçi ki, hansı hakimiyyət ki, sözə, sözün enerjisinə nəzarət eləyə bilir, onu məqsəd yönlü şəkildə yönləndirə bilir. O sözün fəaliyyətini mən bilirsiniz bu işıq elektrik stansiyasına bənzədirəm. İşıq elektrik stansiyası necə ki, su elektrik stansiyalarına su enerji ilk başda axır gedir. Amma insan dərəkəsi zəkası onu yönləndirib, işığa çevirir, cəmiyyəti işıqlandırır, iqtisadiyyatı işıqlandırır. O cümlədən sözə münasibət deyil olmalıdır. KİV haqqında qanunun əsas hədəfi olmalıdır ki, sözün enerjisindən cəmiyyət üçün, hakimiyyət üçün, bütövlükdə dövlət üçün, dövlətçilik üçün məqsəd yönlü şəkildə biz istifadə eləyə bilək. Mətbuatın bilirsiniz, jurnalist təbəqəsi, mətbuat nümayəndələri spesifik nümayəndələrdir. Bax, indi üzrüklə, mən sizin üzərində nümunə deyirəm. İlqar Mikayılı, jurnalist İlqar Mikayılıoğluya nəzarət eləmək üçün ona diktə eləmək lazım deyil. Ona çox qulaq asmaq lazımdır. Sən jurnalistə, redaktora daha çox qulaq asdıqca onu daha çox təsir altına düşəcəksin. Salacaqsan. Amma ona diktə elədikcə sən ona idarə eləyə bilmir. Əks təsir yaradacaq. O cümlədən istənilən hakimiyyət, pəkcə bizim hakimiyyətlə bağlı deyil. İstənilən hakimiyyət dünyanın hər bir yerində istənilən hakimiyyət maraqlıdır ki, mətbuatı öz təsir dairəsində saxlasın, öz nəzarətində. Amma bunun bir yolu var. Sən mətbuatına nə qədər daha çox əməkdaşlıq edəcəksən, bir o qədər mətbuat sənin təsir dairəndə olacaq. Nə qədər əməkdaşlıq, çox əməkdaşlıq, çevik əməkdaşlıq edəcəksən, mətbuatı bir o qədər çevik və məqsəd yönlü şəkildə idarə edə biləcəksən. Təbii ki, mən mətbuatın hər hansı bir administrativ yolundan idarə olunmasının mən perspektivini görmürəm. Amma yaxşı olardı ki, arzu olunan olardı ki, tədricən, yəni bu administrativ qurumlar ki, yoxdur, indi yaradılır ki, evin inkişafı ilə bağlı dəstək fondu, o müəyyən bir dövrdən sonra, belə demək mümkündürsə, mətbuatın əli çörəyə çatandan sonra, mətbuat özünü artıq bir biznes strukturu kimi təsdiqləyəndən sonra, mətbuat özünü bir tənzimləyən quruma çevriləndən sonra, yəqin ki, o tədricən o inzibati idarə etməni əvəz edəcək qanunlar vasitəsilə. Bizim, düşünürəm ki, bizim qəbul olunan KİV haqqında yeni qanun layihəsi elə bir mükəmməl qanun layihəsi olacaq, artıq mətbuatı idarə eləmək üçün əlavə inzibati resurslara, inzibati idarəçiliyə bir ehtiyac qalmayacaq. Amma bunun üçün vaxt lazımdır. Bunun üçün vaxt lazımdır. Dediyim kimi, o iqtisadiyyatın liberallaşması prosesi ilə bərabər, paralel olaraq azad mətbuat üçün reklam bazası formalaşmalıdır. Digər tərəfdən, biz bilirsiniz, bu inzibati asıllıq bilirsiniz nəyə gətirib çıxarır. Bugün çox təəssüf ki, mən izləyirəm bəzən, baxırsan ki, az qala saytlar hamısı bir-birini oxşuyur. Eyni şey. Televiziyalar az qala bir-birini oxşuyur. Hətta üzr istəyirəm, televiziya rəhbərləri, sayt rəhbərləri də bir-birini oxşuyurlar. Eyni şeyi az qala danışırlar, deyirlər. Bu da bilirsiniz necədir, bu mənim kəşfim deyil. Min illərin sınavından çıxmış bir normadır. İstənilən asılılıq, zəncirvari asılılıq, orijinallığı, orijinalı, istənilən orijinalı sıradan çıxarır. Mətbuata inamın da birinci şərti orijinallıqdır. Orijinal olmayan mətbuata inam olmur. Məsələn, mən indi sabah tezdən qəzetləri almıram. Gedib almayacağım. Çünki bilirəm ki, nə yazacaqlar. Hətta bilirəm ki, bir gündə nə yazacaqlar. Ona görə də mətbuata maraqlılığı artırmaq üçün, xüsusən də o KİV, çap print medianın mövqeyini cəmiyyətdə gücləndirmək üçün, mən o qeyd edirəm ki, print media bir xalq üçün, bir cəmiyyət üçün həddindən artıq vacib bir faktordur. Mənim mövqeyim ondan ibarətdir ki, İctimai düşüncəni, ictimai rəyi yazılı mətbuat ancaq formalaşdıra bilər. İctimai rəyi. İnsan necə ki, öz vəhşi təbiətdən ət yeməklə ayrılıbdır. İctimai rəyi də ancaq qəzet ilə qidalanmaqla, kitabla qidalanmaqla ictimai rəyi. Çünki ictimai rəyi konkretləşmiş bir rəydir. Bu sosial şəbəkələr yoxdur. Sosial şəbəkələr bilirsiniz necədir? O konkretliyi dağıdır. İctimai, sosial şəbəkə elədir ki, sosial media elədir ki, ya hamıya eyni razmiyyədə kostüm geyidir, ya da hamını soyundurur.
Yəni o standartı dağıdır, o xaosu yaradır. Biz istəyirik ki, ictimai rəy olsun. Biz istəyirik ki, konkret ictimai fikir olsun. İnsanlar yazılı mətbuatdan uzaqlaşmamalıdır. Və çox təəssüf ki, bugün biz nəyin ki uzaqlaşır, biz sürətlə yazılı mətnlərdən, yazılı mənbələrdən uzaqlaşmışıq. Məsələn, indi necədir vəziyyət? Mən birindən nəsə eşidirəm, başqa birisindən danışıram, o da başqa birisindən danışır, bu cür belə ötürə-ötürə gedirlər. Bu, heç bir mənbəyi olmayan informasiyalardır. Çox təəssüf ki, heç bir mənbəyi olmayan informasiyalardır. Bunun üçün də, bilirsiniz, mən fikirləşirəm ki, İlqar bəy, nə eləmək lazımdır? Ötən çıxışlarının birində cənab prezident parlamentdə idarəçiliklə bağlı xatırlatdı ki, artıq parlamentdə rəhbərliyə müxalif partiyanın nümayəndələri təmsil olunub. Arzu olunan odur ki, çox yaxşı olardı ki, o informasiya siyasətində də, informasiya sistemində də fərqli fikirləri artıq özünə yer eləməyə başlasın. Necəsi parlamentdə özünə yer eləməyib. Çünki cəmiyyətin bir xarakteri var, dəyişməz xarakteri var. O həmişə alternativ axtarır. Ona görə də o alternativ, o fərqli fikirliyi təmin eləmək üçün mən düşünürəm ki, informasiya siyasətində bir bizim informasiya siyasətində bir geçinəsəylik var. Geçinəsəylik var. Mən yenə ümid eləyirəm ki, ÇİV haqqında sonuncu prezidentin fərmanı və yeni yaradılan qurum, ÇİV DF-nin bazasında yaradılan qurum bizim mətbuatın inkişafında böyük xidmətlər göstərəcək. Biz buna nəinki ümid eləyirik, biz ona dəstək də verməliyik, kömək də eləməliyik öz təkliflərimizlə, öz yaxşı fikirlərimizlə, öz şərtlərimizlə. Mətbuat, bilirsiniz, mətbuat elə bir silahdır ki, onunla konkret hədəfləri nişan alıb vurmaqda olar. Əgər o silahdan düz istifadə eləmirsənsə, sən öz əli, ayağı yaralaya bilərsən, intihar da eləyə bilərsən. Bax, sizə bir fakt xatırladım. Mən jurnalistlərimizdən, mətbuatımızdan nəyi gözləyirəm? Axırıncı dəfə bizə 44 gün ərzində geri gəlmişkən qeyd edim ki, cənab prezidentin o çıxışları yoxudur. 44 gün ərzində müsahibələri oldu. O bizim ictimai siyasi fikir tariximiz üçün çox bir mükəmməl mətn olaraq həmişə öyrəniləcək. Amma oradan diqqəti nəyə yönəltmək istəyirəm? Xaricdən gəlmiş o jurnalistlər yoxudur, qərb mediasını və qərbi təmsil edirlər. Mən nəyi müşahidə elədim? Onların hərəsinin içində sanki bir üzr istəyirəm, bir canavar əyləşib. Sanki Azərbaycanı didməyə, dağıtmağa gəliblər. Mən Azərbaycan jurnalistlərindən, Azərbaycan mətbuat nümayəndələrindən nəyi umardım, nəyi istərdim ki, nə yazmalarından, nə deməklərinin içindən asılı olmayaraq, qoy onların hər birinin içində bir Azərbaycanın informasiya məkanının keşiyini çəkən, milli düşüncənin keşiyini çəkən bir əsgər otursun. Bax, mən Azərbaycan mətbuatından onu gözləyirəm. Onu arzulayıram. Yəni, bütün hallarda devlətçi düşüncə, millətçi düşüncə bizim informasiya məkanında dominant rol oynamalıdır. Bax, mən həmin istiqamətdə bəli, amma bir-iki məqam var ki, onlar mənə üçün hələ də belə sual altında qalıb, söhbət nədən gedir. Konkret olaraq, bəli, alternativ variant, fikir ayrılığı, bunlar tam razıyam, fərq etməz hansı məsələdə olursa olsun. Amma yenə də o aşıq gördüyünü çağırar bir məsələ var, ondan çıxış edirəm. Məhz mənim üçün daha çox vacib olan bu peşəkarlığın səviyyəsinin qaldırılması. Bəlli məsələ ki, qəzetlərdə işləyən jurnalistlər üçün 90-dan bu tərəfə mən götürəm, çox çətin idi. Niyə? Çünki onlar qəzetdə işləyəndə konkret olaraq faktların üstündə oturub işləməli, təhlil eləməli, araşdırmalı və bununla da çox maraqlı bir yazı qoymalı idi ortalığa. Amma digər artıq internet mediyaya mən baxanda görəm ki, konkret 2-3 cümlənin müqabilində bəzən də görürsəm tərbiyəsiz, üzr istəyirəm, tərbiyəsiz o cümlələrin müqabilində öz fikrini çatdırır və həmin o dediyimiz alternativ fikir daha çox qəbul olunur. Hərçənd ki, qəzətdə çox tutarlı, əsaslı bir şəhriyyası var idi ki, onu oxuyub, eksklüziv də ola bilər də və onu oxuyub sən daha dərin düşünüb, hansısa bir başqa istiqamətdə daha yaxşı bir iş görə bilərdin. Burada belədir də, istənilən məsələyə siyasi baxımdan, devlətçi, idarəçi baxımdan yanaşanda siyasətçi, idarəçi bir neçə istiqaməti düşünür. İnformasiya jurnalist üçün, redaktor üçün sadəcə informasiyadır. Peşəkarlıq bir tərəflidir. Peşəkarlıq ancaq peşəkarsan sən. İnformasiya sənin üçün informasiyadır. Amma
Siyaset üçün informasiya iqtisadiyyat deməkdir, elektorat deməkdir, seçici deməkdir, istimai rəğbət deməkdir vs. deməkdir. Siyasetçi, idarəçi bir neçə istiqamətdə yanaşır. İndi söhbət buradan gelir ki, peşəkarlıq güzəşdə getməlidir, yoxsa siyaset güzəşdə getməlidir. Peşəkarlığı güzəşdə verə bilməli. Yaxın. Verə bilməli. Ona görə də mən düşünürəm ki, siyaset, idarəçilik güzəşdə gedəndə bu onun gücünü göstərir. Peşəkarlıq güzəşdə gedəndə o mətbuatın zəifliyini göstərir. Yəni peşəkar güzəşdə gedəndə bundan mətbuat da qazanmır, hakimiyyət də qazanmır. Amma hakimiyyət, idarəçi, siyasetçi güzəşdə gedəndə bu hakimiyyətin gücünü göstərir və bundan həm mətbuat qazanır, həm də hakimiyyət qazanır. Ona görə də biz bəzən peşəkarlara imkan yaratmalıyıq ki, peşəkarlıqdan, biz indi vətənpərvərlikdən danışırıq. Peşəkar olmayan adam necə vətənpərvər ola bilər? İşini bilməyən adam necə vətənpərvər ola bilər? Ona görə də peşəkarlar üçün şərait yaratmaq lazımdır. Peşəkarın nə yazmağından qorxmaq lazım deyil. Mən dəvət edirəm, məsələn, o tribunalarda mətbuat tribunadır. Nə dəxli var bu tribuna alüminiumdan düzəldiyib, palad ağacından düzəldiyib? Tribunadan sən çıxış eləməlisən, özü təqdim eləməlisən. O tribunanın, məsələn, biz BMT-nin tribunasında gelib çıxış edirik. İndi biz nə bilək o tribunanı kim düzəldi? Onun bizim üçün heç bir əhəmiyyəti yoxdur. Azərbaycanın maraqlarını sən təqdim edirsən. O cümlədən kivlərdə mən dəvət edirəm, istərdim ki, arzu alınan olur ki, bu kivlərdə, xüsusən dövlət məmurlarının, mən simalarını tez-tez görmək istəyirəm. Onlar çıxış eləməlidirlər, izah eləməlidirlər. Boşluq olanda, boşluq elə bir şeydir ki, təbiətdə də eyni hadisə ilə rastlaşırdı. Küsədə bacada görürsən ki, çala çuxur var, külək ora aparır, köynə zirzibili doldurur. İctimai rəy deyilədi. İctimai rəydə də boşluq olanda o boşluqları sən lazımsız məlumatlarla və zirzibillərlə doldururlar. Ona görə də mətbuata nəzarət eləmin əməkdaşlıqdan alternativ yol yoxdur. Əməkdaşlıqsan, mətbuatı idarə eləmək istəyirsən, onu maraqlı eləmək istəyirsənsə, sən mütləq, mən sabah bilsəm ki, hansısa nazirin, hansısa komitə sədrinin və yaxud haradasa hansı qəzetdə heç yerdə vermədiyi müsahibəsi var, mən məcbur olub gedib köşkdən o qəzetləri alacağım. Elə deyilə deyil. Və bir də qəzet həm də dünyanın hər yerində bir qəzet oxumaq ritualdır da. Tezdən durub gedib çay, kofi içir, eyni zamanda yanında qəzet olmalıdır. Bir aristokratiyanın nümunəsidir. Görünür, bunun üçün də zaman lazımdır. Bizdə, bilirsiniz, bizim problemlərimiz zaman-zaman, mərhələ-mərhələ özün həllini tapmalıdır. Bizdə cəmiyyətdə çox təəssüf ki, hələ ki, o strukturlaşma prosesi sona qədər çatmayıb. Elit təbəqə hardadır, orta təbəqənin sərhədləri hardadır. Məsələn, orta təbəqə qəzetsiz mən təsəvvür eləmirəm, kitabsız orta təbəqə yoxdur. Bax, mənim yadıma gəlir, 90-cı illərdə mən Bakı Dövlət Universitetinin tələbəsi idim. Həmişə oradan, metrodan çıxanda, metronun qabağında bir köşk vardı. Gəlirdim qəzet olmağa, qalmağa, ən azı bir 30-35-ci adam olurdu. İndi qəzetlər onda indişindən maraqlı çıxmırdı ki, yox. O qəzeti oxuyanlar bilirsiniz kimidir, o sovet dövründən qalman elita idi. Sonra o elita sıradan çıxdı, o qəzetə də maraq azaldı. Görünür, bunun üçün bir zaman da lazımdır ki, o bayaq dediyim kimi iqtisadiyyatın liberallaşması, azad media strukturları və xüsusilən də eyni zamanda siyasi institutların, məsələn, bunlar hamısı paralel aparır. Bax, bizdə bəzən onun mənasının bir yönünü istiqamətləndirirlər ki, bu siyasi partiyaların fəaliyyətini niyə qabartmaq istəyirlər, niyə onlarla əməkdaşlıq eləmək istəyirlər, onlarla niyə diyaloğa üstünlük verirlər, o bilirsiniz nə ilə bağlıdır. Bu bir tərəfdən həm də medianın inkişafına dəstəkdir, nə mənada? O fərqli fikir institutlarını dirsəldirlər, ayaq üstə saxlayırlar. Yəqin ki, bu da siyasi institutların da bizim çünki indi bu yenilənmə prosesində məlum olur ki, bizim ən zəif yerlərimizdən biri mətbuatla bərabər həm də siyasi institutların mövqeyidir. Anladım, Ağış mənim. Çox sağ olun, minnətdaram sizin fikirlərinizə görə və həqiqətən də hələ yeni qanun da qəbul olunda inşallah ümid edirik ki, peşəkarlıq istiqamətində yüksək sıçrayışımız olar. Çox sağ olun, uğurlar. Və həqiqətən də Medianın İnkişafı Agentliyi biz üçün, mətbuat üçün təbii ki, biz yenə mətbuatı nəzərdə tuturam, ən vacib məqamlardan biridir. Bəli, bundan sonra artıq 21-ci əsrdə yeni
istiqamət, yeni dövrün yeni mətbuat tələbləri də var ki, onlardan ayaqlaşmağı, bacarmağı lazımdır. Hansısa bir sadə, naşı nöqtəyi nəzərdən, hansısa bir, hətta xəbərə belə naşı nöqtəyi nəzərdən yanaşmağın dövrü artıq bitir. Ona görə də bu istiqamətdə yaxşıca düşünməyin əsli vaxtıdır. Salamat qalın, əsas odur.